بسم الله الرحمن الرحيم سلام عليكم ورحمة الله مبارك رمضان عين 24 جنون دعاء صندوق اللهم إني أسألك فيه ما يرضيك وأعوذ بك مما يرضيك وأسألك التوفيق فيه لأن أطيعك ولا أعصيك يا جواد السائلين İlahi, bu gün səni razı salan əməlləri səndən istəyirəm. Səni qəzəbləndirən əməllərdən sənə sığınıram. Sənə tabe olmaq və sənə qarşı isyan etməbəcə üçün yardım istəyirəm. Ey xahiş edənlərə bəxşiş verən Allah. Bu günün duasında Allahdan onun razılığını istəyirik. Allahdan istəyirik ki, Allah Elə et ki, mən elə olum ki, sən məndən razı olasan. Yəni mənə tövfik ver. Elə əməllər edim, elə həyat yaşayım ki, sənin razılığını əldə edə bilim. Allahın razılığını qazanmaq ən böyük saadətdir. Quran nə buyurur cənnət ehli haqqında? Radiyallahu anhum və radiu anh. Allah onlardan razıdır, onlar da Allahdan. Ürfüdə Azərbaycan xalqı dua edərkən bir-birlərinə Gözəl dua etdiniz. Allah sizdən razı olsun. Allahın razılığı ən böyük xoşbəxtlikdir. Təbii ki Allahın razılığı onun itaatətindədir, onun ibadətindədir. Allahə bəndətçiliyindədir. Və Allahdan tövfik istəyirik ki, Allah tövfik ver mənə. Tövfik mühüm məsələdir. Allah gerə bizə kömək ola ki, biz əməllər edək ki, o bizdən razı olsun. İmam Cevad Əleyhissalam nə buyurur? buyurur ki, möminə gələ üç xisləti olsun. Biri gələ tövfik olsun Allah tərəfindən. İkincisi özü özün mövz edə bilsin. Üçüncüdə budur ki, başqalarının nəsihətlərini qəbul edə bilsin. Və bu duada Allah'a arz edir ki, Allah sənə pənah gətirirəm, sənə sığınıram o şeylərdən, o əməllərdən ki, səni əziyyət edər. Yəni Allah sənə sığınıram günahlardan, itaətsizlikdən küfrdən, şirkdən, nəfsdən, şeytandan itaat etməklə insan bax bu əməllərlə Allah indi qəzəbə gətirər. İnsan günahana, şirkən, nəfsidən, şeytandan itaat etməklə Allahı qəzəbləndirir və əziyyət edir. İnsan Allah'a nə zərər verə bilər? Heç bir zərər və ziyan yetirə bilməz. Allah sonsuz qüdrət sahibidir. Bu barədə Allah təbarak və təala özü Mubarək Ehsap surəsinin 77-ci ayəsində buyurur: "Əzəbillâh innəlləzîna yuzunullâhi və rasûlih lə'anəhumullâhi fid-dünyâ vəl-âxirə və 'əddə və ləhum 'əzâbən muhînə." Onlar ki, Allahi və peyğəmbərin incidlər, əziyyət edirlər, Allah dünyada və axirətdə onları lənətleyir və onlar üçün xaridici Azab hazırlanıbdı. Allahı incitməkdən məqsəd, yəni Allahı qəzəbləndirmək. Hansı əməllər Allahın qəzəbinə səbəb olur? Günahlar, şirk, küfr, isyan etmək vallahi qəzəbləndirir. Və əksi nədir? İtaət ki, Allahın razılığına səbəb olur. Allahı incitən və qəzəbləndirən əməllərdən onun peyğəmbərini incitməkdir əhl-ə beytin incitməkdir. Möminlərə əziyyət verməkdir. Bu əməllər Allahı qəzəbə gətirər. Bəzən soruşulur ki, lənətləmək olar ya yox? Bu ayə açıq-aça çatdırır ki, bəli, o insanlar ki, peyğəmbəri, əhl-ə beyti, möminləri, Allahı incidirlər və Allahı bu əməllərlə qəzəbləndirirlər, Allah özü Quranda buyurur ki, dünya və axirət onlar lənətə məhkumdurlar. Allah Resulü nə buyurur? buyurur ki: "Fatimə mənim bədənimin parçasıdır. Hər kəs onun incisini məni incitibdi. Hər kəs məni incitsə Allah incitibdi." Vəzrat Əli haqqından nə buyurur ki? Buyurur ki: "Əli, sən mənim canımsan. Sənin torpağın mənim torpağımdandır. Sənin ruhun mənim ruhumdandır. Hər kəs səni öldürsə məni öldürüb. Hər kəs səni söysə məni söyübdi." Nəticə itibarına Allahın lənətinə məhkum olunu belə insan. Allahın lənəti bu insanlara gəlir. Və bu günün duasında Allahdan istəyirik ki, Allah tövfik ver mənə sənə ibadat itaat edə bilim. Və mənə tövfik ver ki, sənə isyan etməyim, günah etməyim. Allahdan bunu istəyirəm. Və sonda dualarımızın qəbul olması üçün deyirik. Ya cavabə sailin. Ey xahiş edənlərə, səndən istəyənlərə Ehşiş veren Allah. Allah inşallah dualarımızı kabul etsin. Ve selamun aleyküm ve rahmetullahi ve barakatuh.